Xəbərlərimiz davam edir. Ötən gün Zaqatalada toyuq dönərindən zəhərlənənlərin sayı 34-ə çatıb. Xəstəxanaya müraciət edənlərdən 16 nəfəri evə buraxılıb. Məsələ ilə bağlı Qida Təhlükəsizlik Agentliyindən bildirilib ki, zəhərlənmə antisanitar vəziyyətdən qaynaqlanaraq baş verib. Araşdırmanın ilkin nəticəsi onu deməyə əsas verir ki, İlkin diaqnoz bundan ibarətdir ki, həmin ərazidə bakterial çirklənmə baş verib və sanitar gigiyenik tələblərin pozulması səbəbindən qida məhsulunda belə zəhərlənmə halı yaradacaq nəticəyə gəlib çıxmışıq və onu da bildirim ki, həmin qeyd edilən ünvanda 2023-cü ilin sonunda da monitoring tədbirləri aparılmışdır. Həmin dönərxanada 2023-cü ilin dekabr ayının sonlarında yoxlama tədbirləri aparılmış və obyektin fəaliyyəti qısa müddətə məhdudlaşdırmaqla inzibati tədbir həyata keçirilmişdir.